və mənzil bazarında canlanma hiss olunur. Artıq xaricilər də Bakıda ev almağa maraqlıdır. Əlində olan pulu aparıb dollara verməkdənsə və yaxud başqa bir şeyə sərf eləməkdənsə ona əl vermir. Onun üçün məcburdur ki, o pulu götürüb verir evə, əmlak alır özünə məsəl üçün. Ona görə görürsək ki, biraz ucuzlaşma indi var qabaqkinə nisbətən. Son günlər mənzil bazarında yaranan canlanma qiymətlərə bir o qədər təsir göstərməsə də ev almaq istəyənlərin sayında artım müşahidə olunur. Bunu paytaxtda ev alqı satqısı ilə məşğul olan maklerlər də deyirlər. Əgər ötən ilin son aylarında paytaxtın mərkəzində bir otaqlı evin qiyməti vətəndaşlara 45 min manata təklif olunurdusa, indi bu qiymət hər kvadratda 100-150 manat aşağı düşüb. Ekspertlər son zamanlar mənzil bazarında yaranan canlanmanı vaxta kimi ev almaq istəyən vətəndaşların əllərində olan milli valyutanı xarici valyuta ilə dəyişmələri və gözləmə mövqeyində dayanmaları ilə, həmçinin xaricdə yaşayan azərbaycanlıların son zamanlar paytaxt Bakıda ev almaq istəklərinin çoxalması ilə izah edirlər. Mütəxəssislərin apardıqları araşdırmalara görə ötən ilin son ayları ilə yanaşı, bu ilin yanvar ayı ərzində ölkəmizə ərəb ölkələrindən gələn turistlərin də paytaxt Bakıda daşınmaz əmlaka yatırım etməyə maraqlı olmaları diqqət çəkən məqamlardandır. Qazaxıstan, Rusiya, Ukrayna tərəfdə yaşayan azərbaycanlılar bu bazara başlayıb öz vəsaitlərini yatızdırmağa. Çünki onlar bir il bundan qabaq əgər burada əmlak alardılarsa, demək olar ki, 50% öz vəsaitlərini itirmiş olar. İndi onlar baxırlar ki, görürlər ki, yox, indi bu hal-hazırki vəziyyətdə dünyanın heç bir yerinə yox. Yəni, əllərində əgər valyuta varsa, Azərbaycana həmin vəsaiti yatızdırmaq sərf edir. Qiyməti düşən mənzillər əsasən banklar tərəfindən ipoteka şərtləri ilə vətəndaşlara təklif olunan köhnə binalardakı və Bakı ətrafı kəndlərdə satılan evlərdir. Çünki vətəndaş evdə olan dollar pulunu, öz əlində olan pulunu üstünə pul gəldiyinə görə öz yatırımını daşınmaz əmlaka yatırmırdı. Amma indi dollarda sabitlik var deyə ucuzluqdan istifadə edib öz yatırımı daşınmaz əmlaka yatırmağa məcburdur. Onu da bildirək ki, yaxın gələcəkdə mənzillərin qiymətlərində ciddi artım proqnozlaşdırılmasa da ev almaq istəyənlər bu fürsəti əldən qaçırmasalar yaxşıdır. Rəşad Vəkiloğlu, Sultan Məmmədov, Space.